Abunəçilərimizə salam aleyküm. Bugün 22-ci iyulda 2023-cü il Qoşköprü avtosalda razam bilə savdamız zor. Həvcində Allah'a şükür. Maşınımız 2022-ci ildə işləb çıxan hani cendra musatıldan mələsəsi var, təyyar. Maşınımızın baxası 167 milyon son pul oldu. Qarakalpaqistan Respublikası Mağır Tumanlı Rəli. Allah qarın. Dayı, yaxşı işləməliyik, nəşməsin. İçində 40 litr bezin bonus qılıb verdik. Xoş. Metan setanın məsələsi var, təyyar, ideal xarakterdəki maşını aldıram, mağıta getdi, xudaq alsa. Gələ qarəsə də maşınlarımız köp, xizmətdəmiz qoşu burası da sadada. İlk mağıta yenə dastafkam qılıb bərədən bulduq, xudaq alsa. 40 litr benzin, dastafka, həm mələsi içində. Xizmətli abunəçilər, gələ qarəsə də iş qılıb, imtiyazda köp abunəçilərimiz üçün. Salam da.